Burun üçün damcıların təlimatlarında onların 5-7 gün istifadə edilməsi göstərilir. Buna baxmayaraq, xroniki burun axıntısı olan bəzi insanlar onu illərlə istifadə edirlər. Lor mütəxəssislər qeyd edirlər ki, damcıların uzunmüddət istifadəsi insan orqanizminə kifayət qədər ziyandır. Bütün vazokonstriktor damcıları bədənin adregenerik reseptorlarını stimullaşdırır və hormon istehsalının mürəkkəb prosesinə inteqrasiya olunur. Nəticədə burun boşluğunun damarları daralır və burun tənəffüsündən məhsul olan burun turbinatları keçirir. Bununla belə voza konstruktor dərmanlarının da mənfi tərəfi var. Onların dozası artdıqda damar dəyişkənliyi yalnız burun boşluğunda deyil, bütün bədəndə baş verə bilər. 1 yaşa qədər uşaqlarda yaşa uyğun dozanın keçirilməsi ürək ritminin pozulmasına, gən yetmələrdə isə taşikardiyaya, yəni sürətli ürək döyüntüsünə səbəb ola bilər. Həkimlər qeyd edir ki, bədəndəki qan damarlarının daralması qan təzyiqinin artmasına da səbəb olur. Buna görə də Uşaqlarda hipertansiv böhrana qədər qan təzyiqi yüksələ bilər. Bu hal həddini aşdıqda isə ölümcül ola biləcək qədər təhlükəli bir vəziyyət yaradır.